Dostlarımıza salam, kanalıma hoş gelmişsiniz. Tam bir YouTuber girişiyle videoya başladım. Yanında yeçe bir paket gelip, aslında bir paket değil, səhv eləmirəmsə, bunun içinde 49 ədəd məhsul var. Bunu mən Amerika'dan sipariş vermişəm. Yani özüm də Amerika'da yaşayıram. Temu deyilən bir saytdan, bilmirəm Azərbaycanda fəaliyyəti var ya yox, Azərbaycandan giriş olur. Amma bugün bu gördüyünüz siparişler sizlerle yazacak. Çok farklı, mənalı, mənasız şeyler var. Çünkü bazıları 1 dolar, 2 dolar, 3 dolardı deyə elimi ne çeşidi doldurdum. Bu arada burada, buradan göstereyim. Balaca bir deşiği var belə. Ümid edirəm ki, her şey bunun içindədir. Video olarak da sübutum var ki, əgər nəsə olsa bunu göstereceğim ki, mənim bu məhsulum gəlməyib. Aralarında maraqlı məhsullar var, maraqsız məhsullar var. Heç vaxt bu mənim ehtiyacım ola bilər deyə düşünə biləcəyiniz məhsullar da var. İlk məhsulundan gəlin başlayaq. Bunu kənara qoyaq. İlk məhsul, bunu aslında biraz hiylə eləmişəm, başta açmışdım. Belə bir burun tükü alan bir şeydir. Amma tam o əskərlikdə falan istifadə eləyə biləcəyiniz bir məhsuldur da belə. Burnun bütün dərisini tökə bilər də, yəni o dərəcədə. Belə bir qutuda yollayıblar. Yəni hamısı təxmini 1 dollar, 3 dollar, 4 dollardır. Yəni çox dəhşət bahalı bir şey yoxdur. Mən daha belə yaxşı bir şey gözlürdüm. Bir də elə belə yoxlayım. Qəribə isə var. Ah, burnumu qopardı. Amma bir şey hiss eləmədim. Burnumu qopardı həqiqi. Oha, bu neydi? Yanında sağ olsunlar, böyle bir təmizləyən şey göndəriblər ki, indi işte şey olsa, böyle burnunuzu təmizlədiniz, qəşək-qəşək burun. Bunu da böyle təmizləyin. Sonra qabına böyle sıxıb, təkrar qabına qoyub, bunu da böyle bağlayıb. İstifadə edə bilərsiniz. Yəni, yaxşı bir şeydir, amma sizi burnunuzu şikəst qoya bilər. Amma pratikdir, bateriya, oyan buyan teması yoxdur. Düzdür, yəni gündə də burnunuzu tükün alan deyilsiniz deyə. Bateriyalı olsa, keyfiyyətli bir şey olsa daha yaxşı olardı. Amma təbii ki, bəlkə də 1 dollar qiyməti var bunun. Hamısının bu arada linkin yox. Mən pul versəyirlər, desəyirlər, reklam elə linkin qoyardım, qardaş. O linkin qoyanlar var, hamısına pul verirlər. Mənə pul zad verən yoxdur. Nədir, mən Azərbaycanda şey edirəm. Mənim izləyicilərim Azərbaycandadır. Başa düş, mənim Azərbaycan adam deyil. O gün bir dənə şirkət məndən soruşub ki, bəli, statistikanı at görək, baxaq. Atmışam, deyir Azərbaycan deyə olmaz. Bu nə ayrı seçkilikdir, başa düşmürəm. Hamınız aşağıya very good, very good zad yazın ingilisində, elə bilsinlər xariciyik. Nəysə, bu arada bu videoya like atmağı unutmayın. Əgər xoşunuza gəlsə, belə dolduraram sizin üçün qutu açılımları, hamısını bir yerdə eləyərik. Gəlin keçək, burada bıçağım da var. Bıçaqla belə ekzotik şəkildə açaq qutumuzu. Aa, neyse cırdım. Ümid edirəm ki şeydir. Əlim cırıldı orada. Əlimi kəsdim, ümid edirəm. Bir dənə baxın, görün nə qədər şey var. Bu arada mən elə bildim bunların hamısını fərqli-fərqli satıcılar yollayacaq saytdan. Yəni hərəsini bir satıcıdan almışam da. Amma hamısı bir paketdə gəldi. Səfərim isə başqa ölkədən gəlir. 2 həftəyə gəldi. Bunu bir dənə yerə qoyaq. Ən mənasızı ilə başlayaq. Burada süngərlər var qab yumaq üçün. Niyə deyə soruşa bilərsiniz. Bu nəyə mənasızdır? Mənasız deyil, ucuz məhsul olaraq almışam. Və burada marketdə 1-2 dənəsi 3-4 dollara satılır, yəni baha satılır. Ona görə 1-2-3-4-5-6, 25 dənə almışam. Yox, aşağıya riyaziyyatım pisdir deyə yazmayın. 12 dənə almışam, Çitay malıdır. Bu arada bunu qeyd edeyim ki, bunun kimisini aldım və 3 gün sonra bu yaşıl yeri qopdu. Ona görə bunlara güvənmirəm. Bəlkə 3-4 dollar verib bahasını almaq daha məntiqli olar. Amma aldım da. Durar bir yerdə, bəlkə lazım olar. Sonra burada belə bir qab var. Hə, bu mənim deyil, bu kameramanındır. Belə bir case iPhone 12 üçün. Bunu da qiymətini aşağı qeyd elədim. Açaq ona demədən. Yəni, burası məsələn materialı, bilmirəm, hiss eləmək olurmu sizdən. Bir də barmağınızı ekrana vurun. Yəni, belə qabartılıdır, burası xoşuma gəldi. Sağlamlıq test eləsək, məncə okeydir. Sizin üçün buranı biraz hazır elədim və qiymətlərini elə burada da özüm deyim. Bunun qiyməti 1 dollar 29 centdir. 12-li maçalkanın qiyməti isə 2 dollar 98 centdir. Hansı ki, burada ikilisi bu qiymətə satılır və məncə çox normaldır, çox qəşəkdir qiyməti. Buradakılar böyük ehtimal qiymətinə görə 10 üzərindən 10-unu alacaqlar. Amma təbii ki, normal mağazadan alınsaydı, mən bunlara aşağı qiymət verərdim. Burun eşələyən qiymət isə 1 dollar 78 centdir. Bu da məncə çox mənim. Atın sumkanıza dursun. Qəşəy bir şeydir. Burada belə bir şey var. Hə, bunu bildim. Bu nədir? Elə bunun başda çıxması əslində yaxşı oldu. İndi məsələn bundan açırıq. Bu bıçaqdır, amma yəni elə də bıçaq deyil. Sadəcə paket açmaq üçün
bir bıçaqdır, narahat olmayın. Sadece aslında görünüşü çok hoşuma geldi diye aldım. Belki kutu açmağa lazım olar diye. Bu arada bunun da kıymeti 1 dolar 78 cent. Bilmiyorum, hala hamısını dersen kıymeti 1 dolar 78 cent. Asmağın yeri var mı? Aa, beləymiş he. Meyil abidin belə seyirsən, belə qalır. Bir dənə yoxlayaq materialı məsələn. Elə öz, sapı özündən olan baltalar kimi. Ha, biraz bək daha sərtdir, baxın, kəsdi. Belə desək. Qışayt. Bunu bəyəndim, çox balaca. Məsələn, yadınızdan çıxıb belə də qalmır. Sadəcə belə bastınız, belə basanda qalır, əlinizi bıraxan kimi də hop. Bir dənə kəssiz, işinizi bitirdiniz. 10 üzərindən məncə 8-i var bunun. Digər məhsulumuz nədir? Bu nədir? Şəpit. Nədir o? Ha! Oha! Necə belə şeymiş? Mən deyirəm bu şəpitdir, nədir? Bu nədir? Deyə soruşa bilərsiniz. Çox qəşəng sualdır və çox lazımlı bir şeydir. Gəlin deyim. Baxın, bunu belə götürdük. Arxasında zamok belə gəlirmiş. Yəni belə praktikdir. Açaq, hazır eləyək zamokunu. Bağlayaq, çevirək. Bu, görəndə dedim ki, bu 100% mənə lazımdır. Maykalar olsun, dorablar olsun, alt paltarlar olsun. Yəni, mükəmməl bir şeydir. Əgər, yəni, bəlkə də bu videonu bunu görənə qədər siz bilmirdiniz ki, sizin belə bir şeyə ehtiyacınız var. Məncə hamının belə bir şeyə ehtiyacı var. Qiyməti isə, biraz baxaymış, 4 dollar 28 cent. Bu böyütmə Amazon'da minimum 10 dollara falandır. Bundan 3 dənə almışam, 5 aram mən. Hələ indi 2 dənə də çıxacaq deyəsən. Nəsə, ona görə bunu bağlayım. Buna puanım hələ ki istifadə eləməmişəm, amma yəni gördüm materialını möhtəşəm olmadığını. Yenə də məncə rahat 8-i var. Yəni buna 8 vermək olar və praktikdir. At sunqaya, para sapar. Belə eləyək, aşağıya qoyaq bunları. Bu başqa rəngidir, göyümtül. Bundan da 2 dənə var, ağ rəngdən 1 dənədir. Məncə hər üçündə, üçündə istifadə eləyərəm. Amma üçü biraz çox oldu, çünki onun bölmələri çoxdur. Digər məhsulumuz, bu da həqiqətən istifadə eləyərəm deyə almışam və 2 dənə almışam. Böyük ehtimal, siz bu videoya baxanda mən Azərbaycanda olacam. Nəysə, mən bunu demişəm, siz o cür Azərbaycana gəlindən sonra qoyacam. Bu videoya baxanda mən Azərbaycandayam və 2 dənə çamadanla gedəcəm minimum, bəlkə də 3 dənə qayıdaram. Ona görə çamadanımı asmasınlar deyə bunu çamadanın ətrafına keçirəcəm. Şəkillərimi falan qoyaram, siz də baxarsınız. 3 dollar 14 cent idi, mən dedim ki, yəqin ki, əli olar. Çünki belə bir şey var ki, Azərbaycanda, sərhəddə sizin çamadanınızı yoxlayırlar. Amma mən bunu alandan sonra bir video gördüm ki, əgər sizin çamadanınızı yoxlamaq istəyirlərsə, onlar çamadanı cırıb da yoxlaya bilərlər, yəni siz arsiz eləməyinizə ehtiyac yoxdur. Sadəcə güvənli olsun deyə bunu dedim alın, bəlkə lazım olar. Açıb göstərməyəcəm, qalsın şəkillərdən siz də görərsiniz bir şeydir. Rəngi də çox xoşuma gəldi. 3 dollar 14 cent, ikisinə də 6 dollar 28 cent. Məncə almağa dəyər bunda. 10 üzərindən də əgər həqiqətən keyfiyyətli bir şeydirsə, belə keyfiyyətli yoxşuyur. 10 üzərindən 9-10 var bunun. Hə, indi isə belə bir şey gəldi. Bu əgər mən bildiyimdirsə çox möhtəşəm bir şeydir. Yəni açaq. Səfərimsə lövhə olmalıdır. Hanı mənim o açma şeyim? Hə, lövhə. Bunun birini qardaşım almışam. Azərbaycana gedəndə aparacağam. Birini də özüm almışam. Çünki niyə də almayım? Məncə not dəftəri kimi əla bir şeydir. Qiyməti düzdür. Ortalamadan daha yüksəkdir bu sayta görə. 4 dolar 48 cent. Amma yəni lövhə görürsünüz də, bir dənə baxın, istifadə eləyək necə bir şeydir. Qələmi var, qələmi belə çıxarırıq. Qaqa, bu niyə silinmir? Hə, indi açıldı, tamam. Hə, baxın. Yəni, istədiyinizi yaza bilirsiniz. Not kimi, məncə, yəni sadəcə uşaqlar üçün yox, böyüklər üçün də çox yaxşı bir şeydir və buradakı düyməsinə basan kimi bütün yazdıqlarını silinir. Məsələn, təzdən yoxlayaq, belə yazdıq. Basan kimi silindi. Bundan 2 dənə aldım, bir dənəsi göydü, təzdən bir dənə abunə ol yazaq. Bu düzdür, biraz material falan cəhətdən daha keyfiyyətsizdir. Bunun daha keyfiyyətlilərini tapa bilərsiniz internetdən, Amazondan falan. Məncə bu da idarə eləyər. Təbii ki, az yaşlılara da ala bilərsiniz. Dəftər çorlamayacaq, eləməyəcək. Abunə ol yazısı yazdıq burada. Abunə ola bilərsiniz. Və o dəqiqədə silindi. 4 dollara mükəmməl.
Ben normalde her şeye üst çok puan veren biri değilim. Ama işime yarayabileceği şeyler sipariş vermişim diye. Buna da 10 üzerinden 10 veririm. Çünkü hem ucuzdu hem keyfiyetsizdi düzdü. Ama yani ucuzdu diye keyfiyetli diyebilirim kıymetine göre. Heee. Bazılarını böyle kloplarda yollayıplar. 2 tane almam şoku. Böyle bir şey almışam. Ben bilirsiniz ki ben kampa gitmeyi seven biriyim. Asım göstereyim. Materyal ümit edirəm yaxşıdır. Bu arada aldıklarımın hamısını qaytarabilirim. Heç bir problem olmadan. Yani demir fasondur. Biraz əyilebilirsin ki. Ama yaxşıdır. Yani iki tərəfli həm səngəl kimi istifadə edə bilirsiniz. Həm də qaşıq kimi. Və bu kampa gedəndə daha yaxşıdır. Çünki kampa gedəndə səngəl, qaşıq bir sürü götürmək problemi ola bilər. Bunu götürsünüz. Böyle rahat yemək olar məncə. İndi yemək üstündə yoxlamayaq qaşıq. Yəni pratikdir, ata bilərsə sumkada dura bilər. Bundan 2 dənə var, bir də kameraman üçündür. Bunu göstərməyim, klokuna geri qoyum. Yəni bu material biraz əyildi. Bilmirəm, bəlkə də belə olmalıdır. Yəni heç bir problemi yoxdur. Amma 10 üzərindən 7 verərəm buna. Çünki tam istifadə eləməmişəm, necə olduğunu bilmirəm. Amma məncə bu da yaxşı bir şeydir. Digər bir şey kamp üçün yaxşı ola biləcək. Bu sabındır. Yəni elə ümid edirəm. Bir dənə açaq baxaq. Amma necə sabındır? Kağız sabın. İçində 100 dənə. Ha, qiymətlərini demədim bu arada. Qaşığın qiyməti qaşıq bahaymış. 2 dollar 69 sent. Baha-baha deyirəm amma yəni 2 dollar 69 sent 4 dollardan biraz çox eləyir. 4 manatdan daha doğrusu özür sayın. Bu isə belə açırıq. Belə mi açırıq? Aha, dırnağım. Hə, baxın, belə bir şeydir. İçində görürsünüz, çoxlu kağızlar var. Siz bu kağızı götürüb, məsələn, bir dənəsini götürsəz, belə suyla qarışdırırsınız, əlinizi yuya bilirsiniz. Çox pratikdir məncə də bu. Və qiyməti çox ucuz, yəni. Bizə saniyə baxaq, 89 sent. İçində bu arada 100 dənə yox imiş, 20 dənə var imiş. Və çox qəşək iyisi var. 89 sentə görə möhtəşəm bir şeydir məncə bu. Və əlinizin altında çox da yer tutmur. 20 dəfə də əlinizi yuya bilərsiniz. Gündə 3 dəfə yusaz, 1 həftə bəsiniz, daha doğrusu 6 gün. 6 gün 2 dəfə. Yəni 10 üzərindən onu məncə haqq eləyər. Çünki 2 dollar deyil, 3 dollar deyil, 89 sentdir. Bundan da səfərimizi bir neçədən almışam. Hə, bu başqasıdır, bu başqa aromalıdır. Bu da eynisinin ağ rəngi. Daha fərqli bir iyidə olmalıdır. Bunu da çox göstərməyim. Yəni, bu da 20 dənə əldi. Yəni, eyni şey, eyni puan. Buna da aiddir. Hə, gəldik mətbəxtə oturan xanımlara və bəylərə. Daha çox tələbələrə də yaxşı ola bilər bu. Böyütmə şəkillərini qırağa qoydum, gördünüz. Yemək yersiz və yeməyin dibində qalıb. Amma yemək elə bir yeməkdir ki, zibilə belə promoy atmaq olmur da, necə deyim. Hə, şorbadır, sulu bir şeydir. Yəni də əziyyətdir, başa düşdünüz. Bunu qoyursunuz qırağa şəkildə də gördüyünüz kimi. O qırağına taxırsınız, əl üzüyən yerin. Su ilə doldursunuz, suyu tökürsünüz. Hər şeyi tökür, su gedir. Qalıqlar qalır orada. Səfərimizə 20-30 dənə də bu setkadan var. Sonra setkanı götürürsünüz, rahat zibilə atırsınız. Bu çox belə işə yaraya biləcək bir şeydir. Və qiymət də canım sizə desin. 1 dollar 89 sentdir. İndi gəlin, açmağa ehtiyac yoxdur məncə. Hələ ki qalsın, çünki mən bu dəqiqə istifadə eləməyəcəm bunu. Amma yəni şəkillərdə də gördüyünüz kimi, məncə çox işə yaraya biləcək bir şeydir. Yəni bunun əgər içindəki parça bitsə, içində 30 dənə var. Sırf onu sifariş eləyə bilirik. Mən bu ikisini bir yerdə 1 dollar 89 sent verdim. Bir dənə öz hissəsi və 30 dənə İçindəki setka, daha ucuz qiyməti siz sadəcə setkanı da sifariş verə bilərsiniz. Buna işinə yaraya bilərliyinə görə qiyməti 1 dollar artıq da olsa eyni puanı verərdim. Məncə 10, yəni mətbəxtdə işləyən hamı üçün. Yəni burada gördüklərinizin hamısı türklər demiş ıvır zıvırlardır belə. Ömrünüzdə heç yadınıza düşməz ki, bu mənə ehtiyacım var, amma göründən sonra bayaq da dediyim kimi deyə bilərsiniz ki, çox əla bir şeydir. Aha, burada əlimə 2 dənə şey gəldi, promoy. Belə saç tokası. Bu bilirsiniz də mən saçımı uzadıram belə, uzun saç istifadə edəcəm. Yo, bu mənim deyil, bu kameramandır, amma gəlin qiymətinə baxaq. Hə, Nivdinka, Nivdinka. Aaa, zor. Azərbaycanda neçədir bilmirəm, əgər xanımlardan izləyən varsa aşağıya yaza bilər. 50 dənəsi, içində 50 dənə var və 58 sentdir. Çox yaxşıdır məncə, 58 sent. Dənəsi təxmini 1 sentə gəlir, 1-2 qəpiyə deyə bilərik. Məncə Azərbaycanda 1-5 qəpik falan da ola bilər. Bunu özüm istifadə eləmirəm, amma qiymətinə görə məncə çox uyğundur. İkinci bir bıçağımız var burada. Amma bu da qutu açandı. Necə bir qutu açandı? Gəlin buna bir nəzər yetirək. Bunda, bilmirəm görə bilirsiniz ya yox, çox balaca bir kəsməli hissəsi var. Yəni belə açırsınız. Məsələn, bunu yoxlasaq bundan.
Vay, baxın. Cırıq-cırıq elədi. Belə yox. Bax. İndi eləmədi. Yəni, məncə bu da işə yaraya bilər. Amma səhv, yəni, bu çox incədir. Yəni, incə deyil də, çox qısadır. Yəni, bilmirəm, şey eləmək olar ya, yox. Baxmaq lazımdır məncə. Yəni, ikisinin arasında fərqi sizə göstərim. Təbii ki, ikisinin başqa məqsədlər üçün istifadə eləmək olar. Bunu daha böyük qutular açmaq olar. Amma bunu cibinizdə saxlamaq daha belə yaxşıdır. Da bunu saxlasanız, bilmirəm, bəlkə ayağınızı incidə bilər ya bir şey ola bilər. Yəni, məncə bu, bundan daha yaxşıdır. Amma qiymətinə bir dənə baxım, qiyməti neçədir. A, bundan 2 dənə almışam, mən 5-ar kimi. Bunun qiyməti 1 dollar 48 centdir. Bunun qiyməti 1 dollar 78 centdir. Bu daha ucuzdur təbii ki, 30 cent daha ucuzdur. Amma mən bunun tərəfdarındayım. Buna xalım 7-dir, buna isə bilmirəm, bayaq neyse verdim. Buna isə xalım 9-dur. Deməli, belə bir şeyimiz var. Deyə bilərsiniz ki, bu nədir? Bu, belə keyfiyyətsə olacağını gözləmirdim. Belə düzü. Amma bunu bura yapışdırırsınız, iki tərəfli, sonra da divara yapışdırırsınız. Bu nədir? Bu kepkanı asmaq üçündür. Təbii ki, başqa məqsədlər üçün də istifadə edə bilərsiniz. Amma bunu yapışdırırsınız divara, belə qəşək üçlü, dörtlü, ya qapının arxasına kepkalarınızı asa bilərsiniz. Bir dənə qiymətinə baxın. 4 dənəsinə 2 dollar 49 cent vermişəm. Yəni qiyməti pis deyil, biraz gözlədiyimdən daha keyfiyyətsiz çıxdı. Amma yəni daha keyfiyyətli olub da nə olacaq? Əsas məqsədi kepkanı asmaq deyilmi? Qəşəy edəmək. Bunların hamısını istifadə edəcəm bu arada. Burada silmə bezləri var və qiyməti, bunda qiyməti 2 dollar 68 centdir. Bunun içində 5 dənə var, belə. Materialı mənim xoşuma gəldi, yəni pis deyil istifadə eləmək olar. 5 dənəsinə isə 1 dollar 68 cent məncə uyğundur. Amma 10 üzərindən, nə bilim, 6 verirəm buna. Elə də dəhşət bir şey vermərəm. Bu mənə vaxtı ikən lazım idi, amma oca lazım deyil. Mənə bunlar. Düzdür, bu çox ucuzdur. Ona görə buna birbaşa 10 verirəm. 78 centə yüzlü zip bəqlərdir. Yəni, bu var ya, bu dəqiqə qoyduqları qap. Onun balaca versiyasıdır, səfərləmirsə. Bir dənə hər ehtimala qarşı yoxlayaq. Yəni, pis deyil məncə. Belə 100 dənə SD kartları, bu yaddaş kartlarını, kameranın aksesuarları, bateriyalarını qoymaq üçün almışdım. Amma sonradan özüm tapdım evdən 3-5 dənə istifadə elədim. Bu da qalar. Məncə yaxşı bir şeydir. 10 üzərindən 10 verirəm buna da qiymətinə görə. Çünki Amazonda bu rahat 5-6 dollar olasıydı. Hələ ki, hamısı yaxşı gedir. Bu nə mənasızdır, heç istifadə eləmərəm dediyim bir şey yoxdur. Bu mənim deyil, bu diş bəyazlatıcıdır səfərlənməsə və qiyməti 2 dənə var bundan, qiyməti isə 89 centdir. Yəni, istifadə eləməmişəm və eləməyəcəm yəqin ki, amma 89 centə məncə qiyməti yaxşıdır. Bu da kameramandır, bu da mənim deyil, amma bu material nəsə maraqlı gəldi, bir dənə açaq baxaq. Hə, gözlədiyim kimidir. Biraz material tüklüymüş kimidir. Belə. Mənim çox xoşuma gəldi belə eləmək. Siz də belə eləmişsiniz. Ya da belə. Danışmağa çalışırdım, danışa bilmədim. Nə səsimi yığaq. Bir sizdə mən Nivdinkam, sonra nə bilim, saç rezinim falan olmasa itə dönürüm. Baxın, məsələn qolumda həmişə saç rezinim daşıyıram. Nətər görmüm. Neysə, digər məhsulumuza keçək. Bu. Bunu da şəkilini qoyacam nə üçün olduğunu. Bu çox belə lazımlı bir şey deyil. Dəhşət də lazımlı bir şey deyil. Amma nə bilim dedim bunu da alım. Bunun 2 dənəsinə 88 cent vermişəm. Yəni ki, biri 40 centə gəlir məncə. Bu da niyə almayayım deyə biləcək şeylərdəndir. Məsələn, bu 3 dollar, 4 dollar olsa təbii ki, deyirəm, məşə bu nəyimə lazımdır. Amma belə ucuz olduğu üçün məni serios göstərdi. Və bunun da qiyməti 71 centdir. Bu biraz bahadır sanki. Başıda bu 20-30 qəpiyə belə satırdılar. Neçədir? Deyil, birincisi o Korean şeydi, tarzı, Korean fashion olduğu üçün. Hə, ola bilər. Deyil və mən Amazonda, yəni Amazonun şeyində belə 3-5 dollardır. 71 centə çox yaxşı. 75 centə yaxşıymış kameraman. Burada dəstək olur videoya. Buna istifadə oluna bilərliyinə görə 5 verəcəm təəssüf ki. Çünki yəni sizin həyatınızı qurtaracaq bir şey deyil. Amma qiymətinə görə uyğundur məncə. 40 cent niyə də olmasın. Biraz böyük bu bayaq göstərdiyim içinə alt paltarı falan qoya bilər. 24-lüdür bu arada. 24 dənə bir şey qoya bilərsiniz. Corab, alt paltarı. Biraz daha böyük şeylər var burada. Hə, bunun şəklindən bəlkə ucu görərsiniz. Bu nədir? Bunu da hələ ki istifadə eləməyəcəm. Amma anla bak. Bu daha çox nə üçün istifadə oluna biləcək əslində üstündə yazılıb. İçinə məsələn düyü qoya bilərsiniz, səhər yeməyini qoya bilərsiniz. Mən açım göstərim.
Yani böyle bir şeydi. Boyu daha büyümüş gözlediğimle, yani daha büyüktü. Bunu divardan asırsınız mesela böyle. İçine de koyursunuz, tutalım ki Coco Pops var ya mesela, ser yemeği. Karışını ve Nesquik'ten zaten. Geldiniz, kabı altına koydunuz. Bunu bastınız, töküldü, promo yediniz. Mesela ben ser durumu aşağıdan, şıkaftan götürmekte erinirim diye ser yemek yemediğim olur. Ama bu yakışıdır, divardan asırsınız. Gel basıp bir başa götürsünüz. Bu arada bunun kıymeti 7 dolar olmalıydı. En bahalısı yakin ki budur burada. Bəli, 7 dolar 48 cent. Bundan 2 tane almışam. Diğeri de buradadır. Ama bence istifade edeceğim bir şeydi. Ona göre 10 üzerinden ben buna rahat 10 veririm. Yani istifade olabilecek bir şeydi. En mənasızı buradadır. Yani bu hakikaten sırf marağı aldım bunu. Bir de düşünün, ne olabilir? Bu sizce nedir? Yani bu maşının kanserini, hem içini böyle balaca toz görəndə ite dönen adamlar olur ya, böyle temizlemek için mesela svetoforda oturmuşsunuz, böyle maşını sürürsünüz, böyle svetofordasınız, bunu da koyursunuz qırağa da, sıxılırsınız, siz bunu götürürsünüz, böyle böyle temizleyirsiniz etrafı. Mesela ben MacBook'uma aralarını göstereyim, mesela ben artistçi olsun diye bu aralarını temizleyebilirim. O işe yaradayım ama bunu neçə vaxt temizleyemirdim. Böyle temizlediniz, aha daha da uzanırmış böyle. Sonra bağladınız, koydunuz seçmeceye. Ve bunun kıymeti, bunu sen Allah'ına ne kadar vermişim. İnşallah 1 dolardan az olsa bir 7 puan vereceğim. Yok, olmadı. 1 dolar 8 centti. Bu bence 50 cent, 60 cent olmalıydı. Çok bahadı. Yani çok bahadı değil, 1 dolar 8 cent. Yani ki en bahalısı 2 manada gari çıxır. Yaxşıdır bu da. Ama biraz çok lazımsızdı. Yani bu niye almışam bilmedim. Sırf size göstermek için ki belli lazımsız şeyler de var. Bu da diş beyazlatıcının diğeri. İkisi, yani eynidir. Yani bir farkı yoktu. Böyle bir qab gəlib. Gəlin qabı açaq. Üzerinde ne var? Hə, mini flashlight. Bunu çok təriflədilər. Yani elə dediler ki, qəşəng bir şeydir. Görək işləyir bu dəqiqə. Materialı dəmir və hissiyatı çox qəşəngdir. Təbii ki, zarətkası yoxdur. Daha doğrusu, bateriyası yoxdur. Bu bateriya almaq lazımdır. 2 dolar 69 sent vermişəm. Nə bateriyası gedir? O balaca yumru bateriyalar var ya, onlardan gedir. Amma şey də gedə bilər bir dənə uzun. Gəl bir dənə yoxlayaq. Hə, işlədi. Ama bence bu çok yaxşıdır. Bateriya bir tane Duracell alırsınız, daha yaxşı olur. Ve kamp zamanı bunu böyle kalem kimi takabilirsiniz. Çantanıza veya cibinize böyle takıp cibinize veya böyle de eleyebilirsiniz. Böyle takıp. Nasıl oldu? Mesela böyle gelirsiniz. Böyle ay çıxdı da kabağınıza tutan. Ay çıxdı. Böyle deyilsiniz şu, ay gedir. Ya da ışıqla danışabilirsiniz. O ışıqla mesajlaşma var ya böyle. Sos falan. Nasıl lazım oldu böyle? İlan keçir oradan. Belə-beləyiz ki su içirəm. Yani su içən daxı ilanda adama dəymir. Yani bu məncə yaxşı bir şeydir. 10 üzərindən qiymətinə bir daha baxım, elə qiymət verim. 2 dolar olmalıydı səfərimizə, bayaq dedim. 2 dolar 69 cent. Məncə yaxşıdır bu da. Ürəyimin bir hissəsini aldı. Bu da bayaqçı lövhənin ikincisidir. Bir dənə bununla da çıx məsələn. O boyutda pul vermişik. Ala, qırmadım görəsən. Yox, qırmadım. Yaxşıdır ama bu, yani baxın. Sıra basa bilirsiniz. Bu da eynisinin göy rəngidir. Bunu arxadan belə aktivləşdirmək olur. Bunda qara qələmi var. Çıxartmaq hamısında zülümdür. Valla bu qırılacaq axırda əlimdə. Bunda da belə yaza bilərsiniz. Sonra da düyməyə bassız, silinir. Bu da bayaqçından eyni qiymətdir. Məncə yaxşıdır bayaqda bu fikirlərimi dedim. Sonra böyük bir paketa keçək, böyük bir şeydir. Hə, bu nə ola bilər? Hə, deməli burada məndə heç atvorka falan yoxdur deyə dedim bir atvorka seti alım. Burada məsələn belə bir şeydir. Mebel aldınız, yataq altında taxta olur da o taxtdan aldınız və ya bir şkaf aldınız, masa aldınız, kreslo aldınız. Hər şeyi özünüz quraşdırırsınız. Burada göndərmə elə bir qiymətləri, poçt qiymətləri bahadır deyə onlar minimum dərəcədə onu kiçikləşdirir ki, qiymət onlara da ucuz olsun. 50 dollarlıq şey verirsiniz, elə onun 20 dolları göndərmə gedirsə onları sərf eləmir. Ona görə yığcam yollayırlar və hər şeyi birbirinə qatırlar. Ona görə siz onu yığmalısınız. Belə bir şey var. Ona görə bəzən ucuz ola bilir. Və bəzən də nəsə alanda yanında adam da çağırdıra bilirsiniz ki, onu yığsın. Məsələn 50 dollar, 60 dollar, bəzən 100 dollar. Bu da yəni dedim ki, elə şeylər çox olur deyə mənə lazım ola bilər. Qırıldı, əlimdə qaldı ama göstərim. Hər cür başlıqları var, üstündə düzdür, adları da yazılıb. Onu məncə mənim üçün çox kifayətdir. Sən belə nətər salırıq. Belə salıb istifadə edə bilirik və çıxarırıq. Yəni,
Burası biraz dağınık oldu. Üzürü sayın, üzürü hesab edin. Onu düzeltirəm. Ama işlevine göre mənə çox kömək olacağını düşünürəm. Onun üzerinden qiymətinə görə 10 dollar 98 sent. Ən bahalısı budur. Bunu başqasına alasaydım aslında o bitdi deyə mən məcbur bunu aldım. Heç bir problem yoxdur. 10 dollar bu internetdə minimum 30-40 dollar olur Amazon'da. Onun görə 8 veririm onun üzerine. Ən aşağı neçə verdik? Deyəsən 5 verdim nəyəsə. O kondisioner şey, o bazı bir dənə təmizləyən şey var. Yox. Belə bir qabımız var. Burada nə çıxa bilər? Kap. Kap. Stəkan. Hə. Baxın, bunun şəklini qayacağım. Çox belə əsl qlamurkalar, buna süd tökür falan. Bunun təbii ki daha keyfiyyətliləri belə bu materyal, bu nəyidir? Güz şüşədəndir. Bu, amma belə olması daha yaxşıdır, qırılmaz falan. Baxın, bura qırılırmış da. Hə, yəni qırılmayan bir şeydir. Qapağı falan belə. Bura süd tökürsüz. İyisi biraz şeydir, amma təmizləmək olar təbii ki. Qapağını asma olursa onun üzərindən on. Ha, olurmuş. Baxın, qapağını da belə aça bilirsiniz, sonra bağlayırsınız. Qəşəydi məncə bu da. Yəni, verirəm buna. 8 verirəm. Kameramandır bu da. Onun da qiyməti 3 dollar 18 sent. Süd qabıdır. Süd deyil, yəni sizlə su da tökə bilərsiniz. Kişi də bir şey olur. Bu da kameramandır. Biraz çoxdur kameramanın. Bu üz makyaj üçündür. Belə. Koreyandır. Belə. Belə, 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 belə. Üzünüzə. Bak bakın. ASMR eləyirəm baxın. Nəysə, çox şey eləməyək. Gələ. Allah, üzümə vuracağım mən onu. Hə, tamam. Üzürsə, təzən zakaz eləyirəm. Ayda. Heç nə olmadı. Toz oldu bütün. Yuanda getmir. Yox, yumayasın heç. Mən həm biraz söyledi, çünki üzür sayın yerə. Aa, bu bıçaqdan bir dənə də almışam. Bunu yorum yazan birinə gəlin hədiyə edeyim. Nə bilim, kimə lazımsa deyin, gətirəndə, Bakı gəlində verirəm. Mən lazım deyil. Çünki bir, bu çox belə işimə yarayan bir şey deyilmiş. Nəsə, iki dənə bayaq haqqında danışdım. Nə verim? Hə, burada sticker var. Sticker, içində nələr var sizə deyim. Bu hansıdır? İki növ sticker almışam. Bu estetik grafitidir. Estetik grafiti. Şəklini qoyaram ətrafında nələr var, amma qiyməti 1 dollar 79 centdir və içində 50 dənə var. Yəni, elə belə aldım. Valla elə belə aldım. Digər aldığım şey 3 dollar 88 centə. Maşın üçündür. Budur, göstərim sizə. Maşının təkərlərini səfərim sizə belə təmizləmək üçün. Yəni, təbii ki, təkin maşın üçün yox, başqa şeylər üçün də istifadə edə bilərsiniz. Bunlar bilirsiniz nədir? Tam belə rayonlarda, tükənlərdə satılır. Toz bağlayır üstünü, qıraq tərəfdə. Rayona girən kimi ilk girişdə mağazada belə mənasız əşyalar olur. Yəni ev əşyaları falan. Sonra girirsiniz, əsl mağaza çıxır da orada o şey produktlar satırlar. Bu elə bilə o girişə qoyurlar. 5 il boyunca tozlanır. Qiyməti 3 dollar 88 sent. Biraz bir cəqqan bahadırsan. Yəni 2.80 olsa dəyərdim qəşəkdir. Amma bunu da yoxlayaram. Yəni 8 verim də buna da. Yəni heç biri 5-dən belə artıq deyil deyə. Məncə qiymətinə görə uyğundur ki, ona görə sifariş vermişim. Sonra çox maraqlı bir şeyimiz var burada. Bu nə ola bilər? Məsələn, belə bir cipsimiz var burada. Cipsi təbii ki, birbaşa yemirik. Onu elə eləməliyik ki, içində düzü falan girməsin. Ya da hava qasanda biraz yumuşalır deyə daha da pis olur. Bunun başqa versiyası da var idi. O bitmişdi deyə onu ala bilmədim. Amma belə bir şeydir. Belə saç rezinini oxşuyur. Saç, yəni rezinini. Amma rezinin oxşur da. Səndəki nə idi? Nivdinka? Nivdinka? Hə, belə səsinizi şey eləyə bilərsiniz. Məsələn, bu cipsini açaq. Xiyarlı cips. O videoya baxmışsınız. Baxmamışsınızsa gəlin, baxın. Belə bunu belə elədiniz. Bunu götürdünüz. Nətərdir? Tam cips formasında. Allah, belə də eləyə bilərsiniz. Bu arada puan verim buna. Çox belə sıxmır. Yəni, biraz gözlədiyindən zəif oldu. Baxın, bir dənə belə sanki o dəqiqə çıxa biləcəkmiş kimi. Amma qiyməti 3 dənəsinə 1 dollar 48 sent verdim. Yəni maraq üçün məncə yaxşıdır. Bu arada balacadır da. Bunun böyükləri olsa məncə daha yaxşı tuta bilər bəlkə. Amma qiymətinə görə hamısı biraz 3 puanı haqq edir, necə desək. Gəlin, birində istifadə eləmiş olaq. Belə.
Digər 2 dənə sticker buradadır. Bunların da qiyməti 1 dollar 79 sent və 99 sentdir bunun. Bunun içində 60 dənə var. Bunda 50 dənə. Bir dənə təzən baxaq. Yox, elə ikisində də 60 dənə var. Bu 1.79. Bu isə 99 sentdir. Bu daha çox belə kamp tərzi outdoor deyirlər. Bu isə heç bilmirəm niyə almışam, amma bu da yəni retro kartun. Yəni köhnə tərz çizgi filmlərdir. Bir dənə elə-belə açıq baxaq. Yəni nümunə kimi göstərim. Belə kiçik, daha belə balaca stickerlardır. Amma keyfiyyəti mənim xoşuma gəldi. Belə materialı qəşəymiş. Gözlədiyimdən daha qəşəy çıxı. Stickerlara çox ehtiyacım yox idi. Sadəcə ucuz idi həqiqətən. Ona görə sifariş verdim. Marağa ki, dursun. Bəlkə lazım olar. Nə vaxtsa bilmirəm. Ona görə də puanım 7 verirəm. Bir gün lazım olar. Hamısına da sırf ucuzdur ya. Hə, belə qarmazlar var. Bu da bəlkə lazım olar. Belə cimmə açarı falan qoymağa. Bir də kamplarda da lazım olur. Daha çox kampa ait şeylər almışam. Fikir verdisə. Maşına. Valla əlimin, hə bir də kameramanı yarısı dondur. Əlimin əkici almışam əslində. Sırf video üçün material yığırdım. Bir həftə ki, hər dəfə əkilirdim ki, bunu da alırım. Bunun qiyməti isə, bunun da qiyməti 6-lıdır. 1 dolar 79 sentdir. Buna 10 verirəm, çünki nədənsə ucuz gəldi. Aha, burada balaca bir şey var. Bu səfər yəni bıçaqdır. Hə, bunu ucu marağa sifariş vermişdim. Narahat olmayın, mən çox bıçaq istifadə edən deyiləm. Ola, nədir? Bu açılanda mən... Nə tər açılır? Atam deyəcək, bıçaq nə gəzirsən? Valla, maraq almışam atam. Bunu nə tər bağlayırlar prosta? Hə, elə, belə. İki dənə o balaca, bir dənə o biri açılan, bir də bu. 4 dənə bıçaq almışam toplamda. Dalarımı kəsim yoxum. Əliyəm, deyəm. Yəni, normaldır məncə itiliyib. Buna 7 verirəm. Mən əvvəl AliExpress-dən bıçaqlar zəkaz edirdim belə, şəkil-məkil bıçaq falan satırdım, edirdim o vaxt. Bunun 7 verəm, bundan daha yaxşısı da çıxa bilərdi. Hə, burada belə bir şey var. Bu, hansıdır bir dənə baxın. Bu arada bıçağa 3 dollar 18 sent vermişəm. Bu nədir? Bu, naş, məsələn, divara taxırsınız, yəni, bilim, bunu məsələn, belə altına belə taxa bilirsiniz. Bu, açmayayım hələ ki, tez kesim şəkillərini qoyaram. Naşınqa asa biləcəyiniz bir alətdir. Yəni, AirPods Pro Max-ım var. Yəni, bu naşınqa asmaq üçün bir alətdir. Bu da yaxşıdır, istifadə edərəm. Qiyməti də 3 dollar neçəsə sent idi. Məncə yaxşıdır. Sonra bu var. Bunu da açmayayım, biraz bəzilərini tez keçək. Bu da, bu da eynisidir. Mən neçədən almışam? Hə, 2 dənə almışammış. 2 dənə özdə 2-li damısı. Bu da 3 dollar 88 sent. Bunu da açmıram. Eyni şeydir. Puanım məncə bir... Buna da 6 olar. Belə bir şey var. Bu nədir? Elə bil, içində sokları qoyursunuz. Dəmir butulkadır ya su butulkasıdır. Belə bunlar da qab taxırsınız. Xaldengdə belə səliqəli görülsün deyə. Buna olmasa da olar təbii ki, həyatınızı asanlaşdırmır məncə, amma səliqəyə salır sizi. Qiymət 6 verirəm buna. Bu neçə almışam? 1 dollar 38 sent. Almaq olar məncə. Şəpit. 40-41 olmasın. Sən bunu nətər geyinəsən? Kameraman özünə şəpit alıb 50 razmir ayaqqabı. Sən Allah, neçə almışam bunu? 3 dollar 98 sent. Otel ayaqqabısına oxşuyur şəpitinə. Al. Sonra belə bir şey var. Əslində bu... Amma bu 2-41-dir. Batamayalım. Hə, oldu. Nə zor. Nə qəşəyət? Bu da yaxşı bir şeydir. Maşının arxasına taxılır. Və o, mən bunu bilmirdim. Baxın, maşının arxasına taxılır. Belə başlıq hissəsinə. Bunu taxdınız başlıq hissəsinə. Sonra altında belə bir şey də var. Bunu qaldırırsınız. Belə. Baxın. Telefonunuzu da bura taxıb arxada oturanda baxa bilirsiniz. Amma əsas nədir bu? Bunu belə arxasına taxdınız. Məsələn, də sumka falan var, maşının arxasına qoyursunuz, həmişə. Ya meşok mağazadan nəsə aldınız. Bunu elə taxırsınız buradan. Şəkillərini de, yenə deyirəm, qoyaram, problem deyil. Yəni, bu da işə yaraya biləcək bir şeydir və qiyməti 2 dollar 98 sentdir. Bir dənə gəldi. Nəsə, bir dənə bəsdir məncə. Sona yaxınlaşırıq. Bu, Amazonun elə bil Alexa var. Siri kimi bir şeydir. Onun elə bil... Divara taxmaq üçün bir alətdir. Şəkilini qoyaram, necə istifadə olunur. Bu biraz lazımsızdır. Qiymət isə 4.89-dur 2 dənəsinə, yəni ki, biri 2.50-dir təxmini. Bu Alexa-nı bura taxırsınız, arxasından ipi falan keçirirsiniz ki, səliqəli görünsün. Bu da səliqə üçündür. Səliqə üçündür deyə mən səliqəyə də önəm verirəm bir olaraq 6 verirəm. 6? 7 verirəm. Hə, bu. Bu da məncə çox qəşəy bir şeydir. Bu da xala deyin ki, elə bil, orqanayz eləmək üçün
səliqəyə salmaq üçün istifadə oluna biləcək bir şeydir və qiyməti çox ucuz, 59 sent imiş. Məsələn, bu elə bir şeydir ki, Haldenkin, bunu da şəklini qoydum. Bunu istifadə edəndə Haldenkin əlavə yer açılırmış kimidir. Belə polkanın altına qoyursunuz, nəsə lazımsa burada taxırsınız. Bu da məncə yaxşıdır. Onun üzərindən 8. Aa, mənim şəpitim. Görürsün, bağlıca olacaq mənim, baxın. Burada bu nədir? 2 dənə şey var. Sən almışsan mı? Hə, bu AirPods'u təmizləyən bir dənə bunu göstərim sizə, elə bil. Nəsə, bununla sən bura təmizləyə bilirsiniz, belə parça kimidir. Bununla incə belə kirini təmizləyə bilirsiniz. Yəni, bu da məncə işinizə yaraya biləcək bir şeylərdən biridir. Belə qabı belədir. Buradan belə daha sərtdir bu. Bu daha yumuşaqdır, incədir, belə kiri falan təmizləyə bilərsiniz. Qabı da bu. Yəni, ala bilərsiniz ki, dursun. Məncə yaxşıdır. Daha sonra nə var? Bitti. Bitti sənin üçün. Hə, şəpit qaldı ən sonu. Gəl şəpitə bir dənə baxaq. Şəpiti mən neçə aldım? 88 sent almışam. Yəni, elə bir şeydir ki, hamısı ucuzdur deyə və hamısı yaxşıdır. Və bunların axırda deyəcəm, hamısına nə qədər pul vermişəm. Bir dənə təxmin edin aşağıya yazın. Son olaraq ev ayaq geyimi var. Ev ayaq geyimi. Mədəni dildə desək, şəpit. $6.74. $3 aldım, məndə belə tam ev tərzidir. Amma ümid edirəm ayağım olar. Belə bir şey. Bir dənə geyinək. Aa, tam oldu. Görün, nə qədər şeydir? Bunu da geyinək. Əşi. Amma siz nədir? Elə bil, zibildən hazırlayıblar. Yəni o dərəcə. Bir səs gəlir, bir dənə fikir verin. Sim materialı biraz şeydir. Amma bu siz nədir? 5 manata satırları keçiddə. Onlara oxşuyur. Amma məncə qəşəkdir. Tam belə ayağıma bir razmer böyük olsa daha yaxşı olardı. Amma bunu da bəyəndim. Bu arada burada aldığım hər şey mən bir gün bəlkə həyatımı qurtara bilər. Həyatımı qurtara bilər, nə abartdım. Məncə qəşəkdir amma. Nəysə dostlar, çox uzatmayın. Biraz uzun video oldu, bilmirəm. Yəni, ümid edirəm ki, maraqlı gəldi. Əgər maraqlı gəlirsə, qutu açılımı falan. Mən yazın aşağıda. Mən sizin üçün bir partiyada bir alışveriş eləyim, yığım doldurum. Kameramana da deyim ki, sən də biraz doldur. Heçdən, videonu bəyəndinizsə bəyənməyi də unutmayın. Gəlin bir dənə sizə deyim, bunların hamısını toplam, nə qədər pul vermişəm. Bilirsiniz ki, RTC endirimləri ola bilir internetdə. Hər şeyi yalandan deyirlər, endirim. Bunlara əslində, endirimsiz desək, toplamda $342.51 çıxmalı idi. Mənə endirim $206 olub. Yəni ki, toplam $166.20 başa gəlib. Bir də $100 üstü olanda $30 endirim var. O $30 endirim də olub deyə $106. Sonra da shipping göndərmə pulsuz və vergi çıxıblar $8.67. Bir də puanım var imiş 7 sent endirim. Nəysə toplam hər şey daxil $114.80 çıxıb 200 manata yaxın. Məncə yaxşıdır. Yəni bəzi şeylərdən çox almışam. Dedim də 2 dənə 3 dənə. Məncə yaxşıdır. Siz nə düşünürsünüz? Bunu yaza bilərsiniz. Nəysə ümid edirəm maraqlı bir video oldu. Yoruldum həqiqətən. Like atmağı unutmayın. Özünüzə yaxşı baxın. Sağ olun.